Demişçileri. Bu Kürdəmir 21 sayılı yol istismar idarəsinin işçiləridir. Cənab Prezident 6 milyon manat pul ayırıb. Bu kəndin 100 ildir bu kəndin asfaltı yoxdur. Qadınlarımız üzr istəyirəm. Doğuma çata bilmir. Evlərə od düşür, bacarını gəlib çata bilmir. Neçə dənə evimiz yanıb, neçə dənə tayamız yanıb, neçə dənə çəpərimiz yanıb. İndi cənab prezident qərar verib ki, bunların yolunu çəkin. Bunlar 1 kilometr yol çəkiblər. Hal-hazırda 1 kilometrin 8 yerdən uçub. Hələ buna baxmayar, üzərində su yoxdur, abur həyaları yoxdur. Təzədən çəkin ki, davam eləşdirir. Gəlib o gün xahiş eləmişik. Sizdən xahiş eləyir, artıq dərəcədə. Bu yolu keyfiyyətlə çəkin. 100 ildə əlimizdə bir dəfə imkan düşür. Bunlar andı ki, bir oğlumuzun qanı üçün nə tər lazımdır elədir, çəkicik, arxayın olun. Arxayın olandan sonrasına çəkdiklər yola bir saat 4 dənə yamaq düşüb. Bu təzə könləyi mən büyünü alıram, sabirlər bu cırlısa, yamaq vururam, söyləyir ki, öndə könləyimi geyirdim da, mən nə lazım idi bunun çəkdiyi yol? Mən cənab prezidentə səslənirəm, cənab prezident, siz yanınızda olan icra başçılarıdır, nə mən, nazirlərdə olan haqqında tədbir görə biliriz, bu əyalətlərdə dağıdırlar, millətə zülüm edirlər, bunların ötəsindən kim gəlməlidir? Kürdəmir icra hakimində zəng eləm ki, gələn yoxdur. Biz məcburuq indi orqana müraciət edirik. Biz bunlardan tələb eləyirik. Belə yol bizə lazım deyir. Çəkilin, gedin. Cənab yoxlama gəlsin, komissiya gəlsin, yoxlatırsın, bu çəkilən yolu təhvil alsın. Görə bu yol niyə dağılır. Ondan sonrasında məsləhət olursa başqa şirkət gəlsin, bu yolu çəksin. Sizdən xahiş edir artıq dərəcədə, kənd cəmaatı kimi. Belə bir fərd olaraq, cəmaat olaraq, şəxsiyyət olaraq. 70 yaşım var, gedib gələ bilmirəm. Ayağım üzərində yer tutmur. Mənim sağlamlığım lazım, mənim rahatlığım lazımdır. Cəmaat kosmosuna sür, mən burdan rayona gedib çıxa bilmirəm. 6 milyon pul hara gedir? Hə? Mən tələb edirəm, cənab prezident, bunlar haqqında tədbir görün. Salih Məmmədov, zəhmət çək, bir dəfə gəl bu işin üstündə dur yana. Sən prezidentdən artıq adam deyilsən. Prezident gedir Qarabağda, o bombalı yerləri gəzir. Bura niyə gələ bilmirsən? Nəyə düşüyün adı sənin? Arxayınsan kiməsə? Biz cəmaat adından tələb eləyirik, tələb eləyirik, bir də tələb eləyirik. Əl çəkin, bu yol bizə lazımdır, belə çəkilən yol. Komissiya gəlsin, yolu təhvil alsın, ondan sonra kim məsləhət biləcək, cənab prezident, Salih Məmmədov, o da gəlir, o şirkətdə gəlib yolu çəkər. Daha kimin sözləri buyursun. Sözümüz ondan ibarətdir ki, cəmaat, kənd cəmaatı hansı yardımdan deyir ki, qarasaqqallı yolu, 9 kilometrdən ibarət olan yoldur. Ayrılan pulan dəyərində normal yol çəkilsin. İndidən yamağı vurub var. Bu belə geçsə bir... Gerka yıxdırın bunu. Sen görmüyorsun ki bu kabinin cinsi. Bir kömə zəngə çıxardın. Yok, büyüğün yok. Sabin özünü çıxardın. Hele mele mele büyüğün lan. Mele mele büyüğün lan. Mele büyüğün lan. Mele lan. Sabahtan koymuyor. Sabahtan koymuyor. Mele mele geçsin lan. Mele zəngi bak. Bu yaş gibi kalçık. Başım batırıyor. Aç işi. Bundan vermiş ha. Koymayalım. Başa düştü o yaş tam sıyatı. Sen bir asıl geldi.